Qeyri-sabit hava şəraiti ilə əlaqədar Astara rayonunun Siyakü kəndi ərazisindən keçən Pensər çayda suyun səviyyəsinin qalxması ağır fəsadlara yol açıb. Sel Siyakü kənd izbati ərazi dairəsinə daxil olan Leyazi kəndindəki bir neçə kəndin sakinlərinin şəxsi hesabına tikdiyi körpünü yuyub aparıb. Çıxılmaz vəziyyətdə qalan sakinlər indi həmin körpünün yenidən və selə daşqına daha davamlı inşa edilməsini istəyir. Güclü sel nəticəsində Liyazi kəndində uzunluğu 25, eni 4 metr olan dəmir konstruksiyalı körpü dağıldığından 50-dən çox ailənin yaşadığı kəndin digər yaşayış məntəqələri ilə əlaqəsi kəsilib. Körpü Liyazi kənd sakinləri ilə yanaşı, qonşu kənd sakinlərinin də istifadəsində olub. Hər gələn sel nəticəsində körpü dağılır. Bu dəfə gələn selin təsirindən dağıntı əvvəlkindən qat-qat üstün olmuşdur. Körpü baxmayaraq 10-12 təsərrüfatın hesabına düzəlib. Bu körpüdən təxminən 200-ə yaxın vətəndaş istifadə edir. Kəndimizin 26 parakənd olmasına baxmayaraq, onun 7-8 kəndi bu körpüdən istifadə edir. 5 dəfə gedib bu. Hər dəfə sel gələndə biz onu düzəltmişik. Onu bərpa edirik. Bu səfər sel gələndə o turbaları da sındırıb, əyib, dəmirləri də əyib. Burada texnika lazımdır, burada kömək lazımdır, burada belə mütəxəssis lazımdır ki, bunu bir elə qaydada düzəltsin ki, biz də kömək eləyərik, zəd eləyərik. Yəni, bunu düzəltsin, bunu su aparmasın. Məsafə çoxdur burada. Bunu biraz hündür qoymaq lazımdır ki, yəni, suuna dəyməsin. Yəni, suunu apara bilməsin. Təbii fəlakətdən bir neçə gün sonra dövlət qurumlarının və kənd sakinlərinin təşəbbüsü ilə müvəqqəti olaraq çay üzərindən dəmir konstruksiyalı körpü salınıb. Lakin sakinlər yeni salınmış keçidin dayanıqlığına şübhə edir. Onlar düşünürlər ki, çayda yenidən suyun səviyyəsi qalxarsa, o da köhnə körpünün aqibətini yaşayacaq. 10 gündür körpüsüz qalmışıq. Yəni, bu yaydır. Yayda nəsə eləmək olar, ayaq nazatına keçmək olar. Amma sabah qış olanda, su çox olanda burada qeyri-mümkündür. Xəstə var, uşaq var, məktəbə gedə bilmir, baxçaya gedə bilmir. 6-7 gün kəndin içində qalmış, heç yerə çıxa bilməmişik. Alternativ yol da yoxdur. Var bir dənə ayaqla gedib gəlmək olar, burada maşın gedə bilmir, heç cür. Yəni ki, ancaq düşmüşük suya, soyuq suyla keçmişik, gəlmişik. Biz üçün əsas maşın yolu da budur, ayaq yolu da budur, piyada yolu da budur. İndi bax, gördünüz də, müvəqqəti bir də piyada keçmək üçün körpüdür. İndi yay idi də, seli gördünüz nələr elədi. Yenə gəlsə, yenə həmin vəziyyətdir. Bugündəyik, xoş edirik, bizə köməkli eləsinlər. Problemlə bağlı rəsmi tərəfin mövqeyini öyrənməyə çalışdıq. Astara rayon Siyakü kənd bələdiyyəsindən bildirildi ki, təbii fəlakət baş verən gündən məsələ aidiyyatı qurumların nəzarətinə götürülüb. Rayon icra hakimiyyətinin köməkli nəticəsində bizə texnikalar verildi. Həmin körpü müvəqqəti olaraq bərpa olundu. Cəmiyyətin əhalinin gediş-gəlinişi hal-hazırda təmin olunub. Hal-hazırda Siyakü inzibati ərazisində 4 körpünün əsaslı tikintisi, layihəsi hazırlanır. Onlardan da biri Ləzi çayın üstündə qurulmuş körpü olacaqdır. Bələdiyyə sədri onu da bildirdi ki, layihə əsasən yüksək səviyyəli konstruksiyalarla salınacaq yeni körpünün uzunluğu 12, eni isə 4 metr olacaq. Həmçinin Siyakü kəndi inzibati ərazi dairəsində təbii fəlakət nəticəsində yararsız hala düşən daha 3 körpünün də yerində yeni körpülərin inşası planlaşdırılıb. Lakin bələdiyyə sədri körpülərin inşasına dəqiq və nə vaxt başlanılacağını açıqlamayıb. Nəzərə alsaq ki, bölgədə sel və daşqınlar tez-tez baş verir, onda təcili yardıma mümkün çağırış və ya digər zəruri müdaxilələr üçün körpüdən istifadə etmək lazım gələcək. Belə vəziyyətdən isə yalnız sakinlər yox, müvafiq qurumlar da narahat olmalıdır. Qısası, gələcək arzu olunmaz problemlərdən sığortalanmaq üçün işi sürətləndirmək və illərlə qalan biganəliyə son qoymaq lazımdır. Sənan Bəhrəmli, Zahir İsmayılov, ATV Xəbər, Astara.